Azərbaycanda ilk dəfə 20 min kilometr getmiş bir aydır, yağı dəyişməyib. Bax gör nə hansı vəziyyətdədir qardaşımız. Deməli, başlamışıq indi bunların anasını ağlatmağa, həmişəki kimi olaraq. Qaqam gəlib əydi, buna səbrim çatmır. Gəl. Nətərdir? Qardaş gəlib ki, mənim maşınımda yağ dəyişməyə. 20 min kilometr. 20 min sürmüsən abi? Yaxşı eləmisən. Yaxşı eləmisən, yaxşı eləmisən. Motoru dağılacaq bunun. Qardaş bu maşınları belə eləməyin, təzə maşındır deyənə. Bax bir aydır. Nömrəni qoymuram düşsün. Amma hayıfdır. Sən də təkim qaçıb gizlənmisən. Yox. Hə, Quran haqqı 20 min kilometr gedib. Sürməyin bunu. 20 min kilometr hansı maşını sürsən 100% motoru dağılır. Bu da sizin üçün rekord. Ümumi probeg nə qədərdir? Ümumi probeg nə qədərdir? 49 min. Əla. 49 mində qardaş 50 mində 2 dəfə yağ dəyişib.